Dünyanın ən böyük materikində yerləşən Ağ gölü həm çimərlik turizmi, həm gəmiçilik, həm də balıqçılıq təsərrüfatı üçün yararlıdır. Şelf zonası yanacaq ehtiyatına zəngin olan bu gölün ən dərin yeri 1025 metrdir. 5 ölkənin sahilini yuyan bu gölü bir çox xüsusiyyətinə görə dəniz də adlandırırlar. Demək, verilənlərə nəzər salsaq, burada biz artıq bizə bu gölün hansı göl olduğu aydın olmalı idi. Sualımıza bir nəzər salaq. Ağ gölünün adını və bu gölün ən dərin çökəkliyinin adını qeyd edin. İlk növbədə onu deyək ki, burada göründüyü kimi bu göl şelf zonası neft ehtiyatlarına, qazla, yəni yanacaqlarla zəngindir və bunun ən dərin yeri 1025 metr olub və eyni zamanda 5 ölkənin də sahilini yuyur və eyni zamanda buna dünyanın dəniz adı da verirlər buna və onu da bilək ki, uşaqlar, dünyanın ən böyük materiki Avrasiyada yerləşən bu göl hamının bildiyi, tanıdığı Xəzər gölüdür ki, hansı ki biz ona dəniz adı da verə bilirik. Demək ki, biz burada ad olaraq gölün adını qeyd etməliyik ki, hansı ki biz buna Xəzər adı verəcəyik, Xəzər gölü və ya Xəzər dənizi və ən dərin yeri də 1025 metr olan elə Azərbaycanın cənubi hissəsində yerləşən Lənkəran çökəkliyi idi ki, və bunun da adını bura qeyd etmiş olacağıq. Demək ki, doğru bənddə bir Xəzər, hər ikinci bənddə isə Lənkəran çökəkliyi olacaq.